İsmayıllı rayonunda 65 yaşlı arvadını əvvəlcə baltı ilə başından vurub, sonra iplə boğaraq öldürən kişinin meyti tapılıb. Təxminən bir ay əvvəl rayonun Gəraybəyli kəndində yaşayan Əzizə Axundovanın meyti evindən tapılmışdı. İstintaq zamanı məlum olmuşdu ki, onu əri, 75 yaşlı Hacalı Axundov öldürüb. O qətli törətdikdən sonra məktub yazaraq, evdə stolun üstünə qoyub və orada cinayəti etiraf edib. Hadisədən sonra evdən gedən Hacalı Axundov istintaqdan yayılmışdı. Kişinin meyti rayonda yerləşən Aşıq Bayramlı gölü tapılıb. İlkin məlumata görə Hacalı Axundov intihar məqsədi ilə özünü gölə ataraq öldürüb. Fövqəladə Hallar Nazirliyinin dalğızlarının birgə iştirakçıları ilə İsmayıllı rayonu Aşıq Bayramlı kəndinin ərazisində yerləşən eyni adlı göldə axtarış aparılmış və Axundov Hacalı Qasımoğlunun meyti həmin göldən aşkar edilərək çıxarılmışdır. Axundov Hacalı Qasımoğlunun meytinin xarici müayinəsi aparılmış. Sonuncunun bədəni üzərində hər hansı bir xəsarət izi aşkar edilməmişdir. Faktla bağlı İsmayıllı rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, İsmayıllı.